kim bay ya bilirse ya bilir ya. Azərbaycanın xalq artisti Həqiqət Rzayeva 1907-ci ilin 20 mayında Lənkəranın kiçik kəndlərindən birində dünyaya gəlib. Uşaq yaşlarından atasını itirən balaca Həqiqət Azərbaycan sovetləşdikdən sonra Bakıya köçür və onun səhnəyə, operaya həvəsi elə həmin dövrdən etibarən başlayır. Ailəsinin narazılığına baxmayaraq teatr dərnəyinə üzv olduqdan sonra Müslüm Ağamayevlə tanışlığı onu bir dəfəlik operaya bağlayır və beləcə sənət yaradıcılığına qədəm qoyur. 1927-32-ci illərdə Azərbaycan Dövlət Konservatoriyasının muğam şöbəsində oxuyan Həqiqət xanım Cabbar Qaryadoğlu, Seyid Şinski və Qurban Pirimovdan dərs alır. 1927-52-ci illərdə opera və balet teatrının solisti, muğam və xalq mahnılarımızın ifaçısı kimi fəaliyyət göstərdiyi dövrdə sənətkar Ərəb Zəngi, Leyli, Əsli və Şahsənəm kimi yadda qalan obrazlar yaradır. Xalq artistinin kino fəaliyyətinə gəldikdə isə o çox az filmdə çəkilməsinə rəğmən həmin ekran əsərlərinə baxdıqda onun nəinki bir opera müğənnisi, həmçinin çox istedadlı kino aktrisası olduğunu da görürük. Xüsusilə Ögey ana filmində Qəmər xala obrazını sənətkar o qədər təbii oynayıb ki, bu obrazı ondan başqa heç kəs belə oynaya bilməzdi. İlk birincilərdəndir bizim opera solistlərinə ki, çoxlu filmə çəkilir. İndi Ögey ana filmində görmüşsən, belə filmlər vardı, İsmətdir və s. siz onları görməmişsiniz, ancaq mən görmüşəm o filmləri. Orada əməlli başlı dramatik aktrisa kimi çıxış edir. Orada çəkilişə dəvət elədi, çəkiliş çəkdilər və çox xoşlarına gəldi. Xoşlarına gəldi, ona görə də dedilər ki, Həqiqət xanım gələksiz olmaz, rol olmaz. Onun da ağlı başlı işlədi onun üzərində, yaxşıdır. Olmadı, yaxşı da çıxdı. Qızınmadıq istisinə, kör olduq tüstüsünə. Özü də bir uşaqlısını yanına salıb götürüb gəlib. Qeyd edək ki, Həqiqət Rzayeva eyni zamanda pedagoji fəaliyyət də göstərib. Öz sənətini dərindən bilməsi, muğamları özünə məxsus metodika ilə tədris etməsi bu işdə effektiv təsir göstərib. Rübabə Muradova, İslam Rzayev kimi incəsənət adamları məhz Həqiqət Rzayevanın yetirmələridir. Sənət aləmində mənim müvəffəqiyyətlərim ancaq xalqıma olan yüksək məhəbbət sayəsində olubdur. Həqiqət Rzayeva yaradıcı ömrünü bütövlükdə musiqi sənətimizin, milli operamızın inkişafını həsr eləyib. Buna görə də o dəfələrlə orden və medallarla təltif olunub. Başlıcası isə xalq artisti fəxradına layiq görülüb.